Aldım. Aha, danışırıq cümlədə söz sırasına. Uşaqlar, cümlə üzvlərimiz hansılardır? Birinci onu deyək. Mübtəda, xəbər, təyin, tamamlıq və zərflik. Bunların cümlədə özünə məxsus yerləri var. Cümlə üzvləri, yəni istənilən formada cümləyə düzülə bilməzlər. Onların cümlədə özünə məxsus yeri var. Birinci, ən sonda xəbər gəlməlidir. Cümlənin əvvəlində mübtəda gəlməlidir. Əgər mübtədanı izah eləyən cümlə söz varsa, yəni cümlə üzvü təyin varsa, təyin keçir mübtədadan əvvələ. Həmçinin xəbəri izah eləyən cümlə üzvü zərflik varsa, zərflik xəbərdən əvvəl işlənir. Sonra tamamlıq işlənə bilər. Yenə tamamlığı izah eləyən cümlə üzvü varsa, o zaman təyin də işlənə bilər. Yəni əsas cümlənin sırası belədir. Təyin gəlir, mübtəda gəlir, tamamlıq, zərflik və xəbər gəlir. Bir dənə tamamlığın qarşısına əlavədən təyin işlənə bilər. Əgər xəbər cümlənin əvvəlinə keçir, mübtəda cümlənin axırına keçir, bu zaman biz ona deyirik cümlədə söz sırasının pozulması, yəni inversiya hadisəsi. İnversiya hadisəsi cümlədə söz sırasının pozulması deməkdir. Söz sırası nə vaxt pozula bilər? Ən çox bədi əsərlərdə, xüsusən də nəzmlə yazılan bədi əsərlərdə söz sırası pozula bilər ki, o da emosionallığı daha yaxşı artırmaq, qafiyə yaratmaq məqsədindən istifadə olunur. Məsələn, burada var, dil açanda ilk dəfə ana söyləyirik biz. Bax, biz cümlənin mübtədəsidir. Əvvəldə olmaqdan gəlib çıxıb axıra. Və yaxud da söyləyirik cümlənin xəbəridir də, sonda gəlməlidir, gəlib çıxıb nisbətən əvvələ. Aydın oldu, inversiya hadisəsi nədir? Bəli. Sonra keçirəm məntiqi vurğu. Uşaqlar, biz keçəndə əvvələ qayıtsam deyərəm ki, vurğunun 3 növü var. Vurğu, biri var heyecan vurğusu, biri var məntiqi vurğu, biri də var həyəcanlı vurğu. Heyecan vurğusu biz bu bildiyimiz, öyrəndiyimiz sözlərdə bir heyecalardan birinin digərinə nisbətən qüvvətli deyilməsi heyecan vurğusu deyilir. Həyəcanlı vurğu hər hansısa bir tutalım mətndə bir abzasın digər abzaslardan daha belə necə deyim, pafoslu, həyəcanlı çatdırılmasıdır. Məntiqi vurğu isə cümlədə sözün və yaxud da söz birləşməsinin daha vurğulu, yüksək intonasiya ilə tələffüzünə deyilir. Məntiqi vurğulu söz xəbərdən əvvəl gəlməlidir. Əgər siz bir cümlədə bir sözü məntiqi vurğuda demək istəyirsinizsə, onu gətirməlisiniz xəbərin yanına. Məsələn, deyirəm ki, burada C tapşırığında birinci cümləyə baxın. Nənəsi yorğanı uşağın üstünə çəkdi. İndi bu nənəsi sözünü mən məntiqi vurğuda demək istəyirəmsə, yorğanı uşağın üstünə nənəsi çəkdi. Bu formada deməliyəm. Yəni sözü və yaxud da yorğanı sözünü məntiqi vurğuda demək istəyirəmsə, nənəsi uşağın üstünə yorğanı çəkdi. Bu formada olmalıdır. Məntiqi vurğulu sözü xəbərin yanında gəlir və yaxud da əgər hər hansısa bir sözü məntiqi vurğuda demək istəyirəmsə, onu mütləq xəbərin yanına gətirməliyəm. Deməli, xəbər vəzifəsində olan feillərin deyilişi və yazılışı. Diqqətlə qulaq asırsınız. Mən burada sizin üçün lövhə açım qoyun. Hamısını lövhədə səliqəli şəkildə qeydlərimi aparım. Deməli, bəzi feillər var ki, xəbər vəzifəsində işlənən feillər var ki, onların yazılışı və deyilişi fərqlənə bilər. Baxın, ikinci şəxsin cəmindəki şəxsin cəmi var, sınız şəkilçisi. O, tələffüzdə sız kimi tələffüz oluna bilər. Məsələn, gedirsiniz, tələffüz eləyəndə belə deyirsiniz, gedirsiniz. Gedirsiniz. Bu formada tələffüz olunmalıdır. İkinci qayda, əgər üçüncü şəxsin cəmində, yəni larlər, cəmdə, larlər, feylə, və yaxud da ar şəkilçisi, yəni indiki zaman və gələcək zamanın şəkilçisi artırlarsa, bu zaman zamanlardakı r samiti l kimi tələffüz olunacaq. Məsələn, gedirlər tələffüz olunmalıdır, gedirlər. Və yaxud da yazarlar tələffüz olunmalıdır, yazarlar. Bunun qeydləri var, səliqəli şəkildə yazıb atacağım ki, hamısı bir əlinizdə olsun. Bu iki qayda. Sonra keçirəm. Acaq şəkilçisi. Acaq-əcək var, zaman şəkilçisi. Birinci şəxsin daha doğrusu təkinə artırıldıqda tələffüzü fərqlənir. Necə olur? Məsələn, deyirəm, yazacağam. Tələffüzdə h hissəsi itir. Deyirəm, yazacağam.
Bu formada tələffüz olunur. Hə, tələffüz edəndə deyəcəm ki, yazacam. Bu formada tələffüz olunacaq. Sonra nə deyirdim? İkinci şəxsdə feillərə mış şəkilçisi artırıldıqda, yəni keçmiş zamanın şəkilçisi artırıldıqda mış şısını itirə bilər tələffüzdə. Yazılışda da itirə bilər, tələffüzdə də itirə bilər. Məsələn, deyirəm ki, gəlmisiniz. Bu formada tələffüz olunacaq. Gəlmisiniz. Mış. Yazılışda da itirə bilər. Bəzən görməyə bilərsiniz, deməyin ki, səhvdir. Sonra bir dənə də əlavə qeyd deyirəm sizə. Bunların hamısını göndərəcəm. Deməli, indiki zaman və gələcək zamanda sözün sonu AS saiti ilə bitərsə və siz ona indiki zaman, həmçinin gələcək zamanın şəkilçisini artırsaz, yəni acaq-əcəqi artırsaz, bu zaman həmin o saitlərdə olan sözün kökündəki, daha doğrusu AS saiti qapalıya keçəcək. Məsələn, deyirəm ki, yaşayır. Gəlir olmasın bu dəfə. Yaşayır. Tələffüz edəndə deyirəm, yaşayır. Və yaxud da deyirəm, yoxlayacaq. Tələffüzdə bu formada olacaq. Yoxlayacaq. Bu formada tələffüz olunur.